Həbsdə olan ictimai fəal Bəxtiyar Hacıyev yenidən aclığa başladığını açıqlayıb. Bu barədə o, Bakı Apellyasiya Məhkəməsində məlumat verib. Bu məhkəmə prosesində Hacıyevin ev dustaqlığına buraxılması ilə bağlı verilmiş apellyasiya şikayətinə baxılsa da, məhkəmə onun şikayətini təmin etməyib. Bundan öncə o, dekabrın 15-də aclığa başladığını açıqlamış, dekabrın 28-də aksiyanı dayandırmışdı. Fövqəladə Hallar Nazirliyinin bugün yaydığı məlumatda yanğın nəticəsində Sədərək Ticarət Mərkəzində yerləşən 20 mağazaya ziyan dəydiyi açıqlanıb. Hadisə nəticəsində 4 nəfər tüstüdən zəhərlənib, 1 nəfər yüngül bədən xəsarəti alıb. Geniş ərazini əhatə edən yanğınla mübarizə bir neçə saat davam edib. Yanğının hansı səbəbdən baş verdiyi barədə məlumat verilmir. Tbilisi Polis Departamentinin Dedektivlər Baş İdarəsinin rəisi Aleksandr Şekaladze öldürülüb. Təqsirləndirilənin Daxili İşlər Nazirliyinin əməkdaşı Georgi Migebrişvili olduğu bildirilir. İş həmçinin odlu silahın qanunsuz əldə edilməsi, saxlanması və gəzdirilməsi maddəsini əhatə eləyir. Vəkilinin sözlərinə görə Migebrişvili ağır psixoloji vəziyyətdədir. Onun Şekaladzeni öldürmək niyyəti yaxud motivi olmayıb.